Salam, hörmətli televiziya tamaşaçıları. İndiki zaman proqramı efirdədir. Studiyada İnqilab Şenbəylidir. İkinci Qarabağ müharibəsi başa çatmasından bir ildən artıq vaxt ötsə də, hərbi qarşı durmanın əsas elementlərindən biri olan minalanmış ərazilər, minalanmış sahələr problemi hələ də aradan qaldırılmayıb. Azad olmuş torpaqlarda ölən və yaralananların statistikası isə artan templə davam edir. İkinci Qarabağ müharibəsi başa çatandan sonra işğaldan azad olunmuş ərazilərdə minalara düşmə nəticəsində 30 nəfərə yaxın şəxs həlak olub, 140 nəfərdən yuxarı şəxs isə ağır yaralanıb. Təbii ki, nəzərə alsaq ki, minalar 10 illiklər boyu ya aktiv şəkildə qala bilir, ya da çox ciddi təhlükə mənbəyinə çevrilir. Onların mövcudluğu insanların yaşamaq hüquqlarını təhdid olmaqla yanaşı, eyni zamanda məcburi köçkünlərin öz doğma torpaqlarına qayıtmasına, həmçinin dağıdılmış ərazilərin bərpasına çox ciddi şəkildə maniyələr törədi. Elə biz də bugünkü proqramımızda məhz işğaldan azad olmuş ərazilərdəki mina bəlası və ondan qorunmağın yollarını müzakirə edəcəyik. Müzakirələrdə iştirak edən ekspertlərimizi sizə təqdim edirəm. Nicat Məmmədov, Beynəlxalq Qızılxaç Komitəsinin Bərdə Regional İdarəsinin Silahların Yaratdığı Təhlükələrlə Mübarizə Şöbəsinin əməkdaşı, eyni zamanda Daşqın Abdullayev, cəbhə jurnalisti, televiziyamızın əməkdaşı. Xoş gəlmişsiniz, hər birinizi salamlayıram. İstəyərdim müzakirələrə keçməzdən öncə bizim tamaşaçılara təqdim edəcəyimiz maarifləndirici bir video çarx var. Həmin video çarxı izləyək, daha sonra müzakirələrimizi davam etdirəcəyik. Miniyə düşənlər mənim üç oğlum, bir yoldaşım, nəvəm də onların yanında idi. Elə torpaq həvəsi, başqa heç bir şey yoxdur. Can atırdılar ora getməyə, torpaqlara baxmağa, eləməyə. Bu həvəs onları apardı ora. Getdilər elə, elə gedib baxanda da miniyə düşdülər. Nəvəm Allah saxladı. Atasının qucağında idi. Yani bunlar gediblər ki, görə taxıl əkmişdirlər özləri üçün. Taxıla baxma, deyirlər, bugün bayram günüdür. Gedək, kəndimizə bir baxaq, ziyarətə. Gedib kəndə baxan zamanı bunlar hiss eləmir ki, orada mina var. Elə gediblər uşaq da böyrəlində gəzə-gəzə deyirlər ki, mina nə axtarır yaxın burada. Gedək kəndimizə bir tonqal qalıyaq, bayram havası yaradaq. Yani de, bunlar baxdı, deyir ki, nə qəşəkdir də, yaşıllıq, hər tərəf yaşıllıq. Gedib öz yerimizə baxıb, gedib qaydan deyirdi, nətər olursa elə düşmüşdülər miniyə. Bilirdi ki, ora minalıdır, minalanmış zonalardır. Amma bu qədər təhlükəli olduğunu heç vaxt bilməzdik. Amma oğlumun biri, bunlar getdiyi yerə getməmişdi. Bu da atası ilə bərabər onlara köməyə gedəndə. Atası da getdi. Oğluma o əyağı kəsilən amputasiya olan oğlumun da köməklə qardaşımı burada çıxardaq. Ata, mağa köməkliyini mən çıxardım, həkimə çatdıraq, mağa köməkliyini həkimə çatdıraq. Uşaq bana dəyalı həkimə göstərməsin, bana dəyalı çox çətindir. Ona görə mən buna köməyə adam çağırdım. Çağırdığı zamanı oğlum gəldi, ortancı. Çıxardıq, qaldırım deyən, köməkliyən deyən, təzdən yenidən partladı mina. Heylə onlar ikisi də çox çətin. Biri amma bayram, atası gedəndə deyir, gördüm ki, çağırdım, hay vermədi də. Gördüm kimsə kənardan dedi ki, uyku komaya düşür. Amma razı yox də, düzdür, ayaqların mina atmışdı, amma salamatıdır. Sonra biz tabi bilmədik nə olub, bizim hamımız elə bir yerə batıdı. Ondan sonra baxdım ki, gözüm torpağı eşdi, gördüm ki, şümitir.
Torpağı içtim, başımı soktum torpağa, yüzüme torpağı dedim. Öyle bir torpağa adama güc verdi. Heyrahtan sonra serledi. Heyrahtan sonra yavaş yavaş özüme geldim. Biri bana gördüğün o, biraz dediğim oğlumu para para eleyip, o mina. O biri oğlumu kılçına aparıp, benim kılçımı sağ kılçımı kırıp. Bir adam yoktu ki, hayatına maşın, onu idare edebilir. Bu hayatımı ben edebilirim ki, Mart ayının 16'sından hayatta yaşamam. Ona ki evlatlarım gelir. Her hansının birinin bir yönünü düşüyor, iki kız bir oğlu. Balacanın bir kız bir gedesi kaldı. Büyüsün. Ancak benim günden sonra ancak işlemeyim, bulmam, yaşamam, bu nevelerim düşündü. Onların uşaqların yüzüne adam bakabilir. Çatındı. Çatın elə bilir ki, hər günümüz bizim, inanın, hər günümüz gözümüzün yaşını. Nənəm deyir ki, bir də görürsən ki, danışırım ki, ata öz-özünə danışır ki, mən səndən heç doymadım, heç səndən doymadım mən. Mən nə deyim, bütün analara, bütün analara müraciət edirəm. Atalara, bacılara, kardeşlere koymayın evlatlarınızı geçsin oraya. Minalamış zonalara gitmesin. Anaları gözü yolda kalmasın. Hiçbirisini, balalarının gözü yolda kalmasın. Daima ata hesret çekmesinler. Çok çatındı, çok. Proqramımız davam edir. Yəqin ki, izlədiyiniz video çarxıda da minaların insanların həyatı üçün nə dərəcədə böyük bir təhlükə yaratdığını hər birimiz gördük, hər birimiz izlədik. Bütün bunlara rəğmən bizim bugün qarşıda duran əsas məsələlərdən biri, əsas vəzifələrdən biri məhz bu mina bəlasından necə qorunmağın yollarını öyrənməyimiz. Bu nöqtəyi nəzərdən istərdim elə ilk sualımı məhz bu sahə üzrə peşəkar mütəxəssis olan eyni zamanda humanitar bir missiya ilə məşğul olan təşkilatın nümayəndəsi kimi Nicat müəllim sizə ünvanlayım. Nicat müəllim, öncə istəyərdim siz beynəlxalq Qızıl Xaç komitəsi haqqında bir məlumat verəsiniz, daha sonra mən növbəti sualı sizə ünvanlayacağım. Buyurun. Salam. Beynəlxalq Qızıl Xaç komitəsi münaqişədən əziyyət çəkən insanlara yardım eləyən, yardım edən humanitar təşkilatdır. 1992-ci ildən etibarən biz Azərbaycanda fəaliyyət göstəririk. Xüsusilə münaqişədən təsirlənən ərazilərdə yaşayan insanlara yardım etmək məqsədi ilə bir çox layihələri həyata keçirmişik və bu gün də həyata keçirməyə davam edirik. Bu gün sizin də qeyd etdiyiniz kimi Azərbaycandakı ən real təhlükələrdən biri münaqişədən təsirlənən ərazilərdə mina və partlamamış hərbi sursatların yaratdığı təhlükələrdir. Bu sahədə də Beynəlxalq Qızıl Xaç Komitəsi bu vaxta qədər bir neçə layihəni uğurla yerinə yetirmiş və hal-hazırda öz missiyasına davam etməkdədir. İstəyərdim, təbii ki, siz minalardan danışarkən minaların növləri haqqında da məlumat verəsiniz. Çünki insanlarımızın maariflənməsi olduqca vacibdir. Nəzərə alsaq ki, baxmayaraq ki, dövlətin müxtəlif qurumları eyni zamanda deyək ki, beynəlxalq təşkilat olaraq humanitar xarakterli fəaliyyətləriniz çərçivəsində siz maarifləndirmə baxımından müəyyən tədbirlər həyata keçirsəniz də buna rəğmən insanlarımız bir çox hallarda diqqətsizliyə və məsuliyyətsizliyə yol verir. Bu da onların həyatı bahasına başa gəlir. Buyurun. Ümumiyyətlə, təhlükələri iki hissəyə bölmək olar. Bunlar birincisi, sizin də qeyd etdiyiniz ki, minalar və onların yaratdığı təhlükələr, ikincisi isə müharibənin partlayıcı qalıqlarıdır. Hər ikisi öz növbəsində incələməyə dəyər. Belə ki, minalar, ümumiyyətlə, minalar haqqında biləcəyimiz əsas mövzu minaların gözlə görülmədiyidir. Hərçənd burada bir sual ortaya çıxa bilər ki, axı mən minanı görmüşəm. Burada belə qeyd etmək lazımdır ki, hər hansı bir yerdə əgər gözlə bir mina görülürsə, bu o demək deyil ki, bütün minalar gözlə görülür. Ümumiyyətlə, minalar bastırılır və yaxud gizlədilir. Əgər hər hansı bir mina gözlə görülürsə, ilk olaraq biləcəyimiz və ağlımıza gələn məsələ o olmalıdır ki, minalar tək bastırılmır. Minalar, mina sahəsi şəklində və ətrafında düşünə bilərik ki, onlarca və yüzlərcə mina bastırılmış şəkildədir. Xüsusilə qeyd etmək istərdim ki, minaları, yəni minaların üzərinə xəbərdarlıq nişanlarının
koyduğu tələblərə riayət edərsək, əgər o təhlükələrlə biz qarşılaşmarıq. Minaların növlərinə gəldikdə, minaları biz ən qısa şəkildə iki yerə bölə bilərik. Bunlar qəlpəli və yaxud qəlpə təsiri olan və yaxud fuqas təsiri olan minalara bölə bilərik. Əlbəttə ki, hal-hazırda regionda münaqişədən təsirlənən bölgələrdəki təhdidlər daha çox post-sovet dövründə, yəni sovet dövründə yaradılan minalardır. Və bunları biz PMN və yaxud OZM tipli və yaxud MON tipli minalara bölə bilərik. Bunu başqa bir baxışla, bunu piyada əleyhinə və yaxud nəqliyyat vasitəsi əleyhinə minalara bölmək olar. Hər iki halda minalar çox təhlükəlidir və onlara yaxınlaşmaq, onların olduğu bölgələrə yaxınlaşmaq təhlükəli hesab olunur. Təhlükələrin əsas mənbələrindən biri isə müharibənin partlamamış qalıqlarıdır. Burada müharibənin partlayıcı qalıqlarını iki hissəyə bölmək olar. Bunlar partlamamış hərbi sursatlar və tərk edilmiş hərbi sursatlardır. Təhlükə baxımından bunların hər ikisi böyük təhlükə yaradırlar. Müharibənin partlamamış hərbi qalıqları, bunlar istifadə olunmuş, lakin partlamamış sursatlardır. Bunlar olduğu kimi təhlükə qaynağı olaraq qalır. Bunu belə izah etmək olar ki, onlar təyinat üzrə istifadə olunmuş, atılmış, amma öz fəaliyyətini yerinə yetirə bilməmişdir, təyinatını yerinə yetirə bilməmişdir. Onlar partlayıcı olaraq qalırlar. Çox təhlükəlidirlər. Digər məsələ isə tərk edilmiş hərbi sursatlardır. Onlar istifadə olunmamış, lakin istifadə olunmaya hazır, partlamaya hazır olan sursatlardır. Bunlar da öz növbəsində böyük təhlükə mənbəyidir. Təşəkkür edirəm. Daşqın müəllim, istəyərdim növbəti sualı siz cavablandırasınız. Məlum olduğu kimi, Azərbaycanda 10 noyabr bəyanatı imzalanandan sonra, bu üç tərəfli bəyanatın imzalanmasından sonraki mərhələdə də bayaq da qeyd elədim statistik rəqəmi. Xeyli sayda bizim mülki vətəndaşlarımız mina qurbanına çevrildi. Həmçinin bunların içərisində bizim həmkarlarımız olan iki nəfər şəxs də Kəlbəcər rayonu Susuzluq kəndi ərazisində mina qurbanı oldu. Belə olan halda minalarla davranış, mina ərazilərin ümumi xarakteristikası ilə bağlı məsələlər xüsusilə ön plana çıxır və təbii ki, bu məsələlərin hər birisində medianın fəaliyyəti, medianın bu istiqamətdəki maarifləndirmə missiyasını yerinə yetirməsi, xüsusən sizin cəbhə jurnalistləri olaraq müəyyən informasiya daşıyıcısı kimi insanlarla təmasınız ön plana çıxır. Bax, bu istiqamətdə nə deyə bilərsiniz? Özellikle teşekkür ederim böyle bir mevzunu koyduğunuz için. Çünkü günümüzün reallığından əksilətdirən bir mevzudur. En çok mina təhlükəsizliyi. Bilirsiniz ki, torpaqlarımızın işğaldan azad olunmasından sonra kifayət qədər bu cür hallar baş verir. Ve bunlar en çok mülki vətəndaşlarımız mina qurbanına çevriliblər. Mən nəyi demək istəyirəm? Biz ötən ay bir sorğu keçirdik 3 rayon ərazisində Bərdə. Baxmayaraq ki, Bərdə təmas xəttindən biraz uzaq idi, amma bilirsiniz ki, müharibə zamanı Bərdə də əsas hədəflərdən birinə çevrilmişdi. Bərdə, Beyləqan, Füzuli rayonları ərazisində. Və burada müxtəlif yaş qrupları vardı. 6-11 yaş, 11-18 yaş, 18-34 yaş və 34-58-60 yaş arasında və ondan yuxarı. Burada müxtəlif yaş qruplarında olduğu kimi müxtəlif ixtisas sahibləri də vardı. Çox təəssüflər olsun ki, uzun illər təmas xətti boyunca, keçmiş təmas xətti boyunca yaşayan insanlar bir gülləni atışından və onun səsindən hansı təyinatlı günlərdə silahdan atıldığını müəyyən elətsələr də, amma mina və partlamamış hərbi sursatla bağlı biz bir məsələni üzə çıxartdıq ki, çox məhdud sayda ya informasiyaları var, ya da ümumiyyətlə informasiyaları yoxdur. Qaldı az öncə qeyd elədiyiniz kimi mina xəritələrinin tapılması verilməsi ilə bağlı həmin mina xəritələrinin onsuz da dövlətlər arasında razılığı əsasən verilmişdi və biz onda da inamımız az idi ki, erməni doğru dürüst bir mina xəritəsi verməyəcəkdi və zaman keçdikcə bu artıq öz təsdiqini tapdı, hətta yüksək dairələrdən belə ermənilərin mina xəritəsinin düzgün orijinal versiyasını verməmələri öz təsdiqini tapmışdı. Və bunun əsası nəyi demək istəyirəm? Bilirsiniz ki, o xəritələr veriləndən sonra birinci Ağdamı xəritəsi verildi. 90 min güya minanı bastırıldı. 97 min. Və həmin
xəritələr verilənden sonra Ağdamda 4 belə bir insident baş verdi. Xəritələr verilənden sonra burada da miniyə düşənlər yalnız mülki şəxslərdir. Əslində minə və partlamamış hərbi sursatlarla bağlı ekspertimiz açıqlama verdi və yəqin ki irəliyən dəqiqələrdə də özünün müəyyən versiyaları olacaqdır. Onları o təyinatına uyğun izah edəcəkdir. Amma mən biz müşahidələrimizdə gördüyümüz bir məsələni qısa demək istəyirəm. Düzdür, minaların görünməyən və görünən tərəfləri var. Təbii ki, bunun müəyyən mənada suyun yuyması, yağışın yuyması nəticəsində üzə çıxan və torpaq altında olan. Biz bunu görə də bilərik, görməyə də bilərik. Amma bir də var partlamamış hərbi sursatla. Bu iki halda ola bilər. Həm düşmənin atdığı, həm də bizim düşmənə tərəf atışlarda onların həmin o ateş nöqtələrində birbaşa bilirsiniz ki, silah sursat ambarlarını vururlar. Və o silah sursat ambarında ambarının vurulması zaman orada olan mərmilər deformasiya olur. O deformasiya uğrayan sursatları nəinki götürmək, daşımaq, istifadə eləmək, yanına belə getmək təhlükəlidir. Bizim insanlarımız da o məlumatsızlığın qurbanına çevirirlər. Əksər hallarda gedib miniyə düşürlər. Yəni, bilirsiniz ki, belə bir şey tək Ağdamda baş vermədi. Füzulədə, Xocavənddə də belə bir hadisələr baş verdi. İndi rəqəmsal texnologiya güclü inkişaf eləyibdir. Biz bilirik ki, istənilən bir sahə üzrə hansısa bir ölkənin inkişaf tempini, iqtisadi inkişaf, təhsil inkişafı, elm və texnologiyaların inkişafı ilə bağlı kifayət qədər məlumat əldə etmək mümkündür. Biz insanlarımızda mina və partlamamış hərbi sursatla bağlı bu dərəcədə məhdud biliklərinin olmasını və yaxud da ki, heç ümumiyyətcə biliklərinin olmamasını təsəvvür eləmirdik. Və biz belə zənn edirdik ki, yəqin ki, uzun müddət təmas xəttində yaşayan insanlar bununla bağlı kifayət qədər məlumat ala bilərlər. Amma niyə məlumatsızdırlar? Bunu da biz bir məsələni müəyyənləşdirdik ki, bizdə hərbi sursatlarla bağlı orta məktəblərdə tədris keçirilir 9-11-ci siniflərdə gənclərin çağırışa qədər ki, hərbi hazırlığı. Amma məsələn, bir neçə dənə xarici ölkələr var ki, bunlarda ibtidai siniflərdən biri həmin sursatlarla bağlı ilki məlumatlar əldə edilir. O sursatlarla bağlı o məlumatların verilməsi və onların təyinatları, hansı fəsadlar törədə bilər. Çox təəssüflər olsun ki, bu günləri bizdə insanlarımızın böyük əksəriyyəti ya maraqdan, ya təkəbürlükdən, ya da ki, özünə inamdan gedib bu cür bədbəxt bir hadisələrinə rastlaşırlar. Təşəkkür edirəm. Nicat müəllim, minalardan qorunma üçün hansı addımlar atılmalıdır? Çünki bugün bizim insanlarımıza mütəxəssis rəyi, mütəxəssis mövqeyi çox vacibdir. İstəyədim bu barədə zəhmət olmasa danışasınız. Ümumiyyətlə, mina təhlükəsizliyi haqqında danışarkən, silahların yaratdığı təhlükələr haqqında danışarkən, bunu iki yerə bölmək olar. İlk olaraq riskləri tanımaq, bilmək və ikinci hissə isə təhlükəsiz davranış qaydalarını bilmək və onları tətbiq etməkdir. İlk olaraq özümüzü qorumaq üçün, ilk olaraq görüləsi iş xəbərdarlıq nişanlarının tələblərinə riayət etməkdir. Ən əsas məsələ budur. Xəbərdarlıq nişanlarının tələblərini riayət etmək. Ehtimal edək ki, hər hansı bir şəxs müəyyən səbəblərə görə xəbərdarlıq nişanlarının tələblərini görməmiş və bilmədən minalı sahəyə girmişdir. Bu, baş verə biləsi bir hadisədir. Burada o şəxs hardan bilə bilər ki, mən hal-hazırda minalı sahəyə girmişəm. Hadisə baş verməyib. Minalı sahələrin bəzi əlamətləri var. Məsələn, çıxışımızın əvvəlində qeyd etmişdim ki, minalar gözlə görünmür. Amma Daşqın bəyin də vurğuladığı kimi, ehtimal ola bilər ki, hər hansı bir səbəbə görə, hər hansı bir minanın bir hissəsi görülə bilər. Və yaxud gizlədilmiş qəlpə təsirli minalardan, bəziləri gizlədilmiş minalardan bir hissəsi açıqda qala bilər, görülə bilər və biz bunu görə bilərik. Qeyd etdiyimiz kimi, minalar tək basdırılmır. Əgər hər hansı bir mina gözlə görülürsə, orada bizim ilk olaraq biləcəyimiz fakt budur ki, minalar ətrafda onlarcası və yüzlərcəsi var. Və ilk olası hadisə tərpəməməkdir. Birinci eləyəcəyimiz iş tərpəməməkdir. Minalı sahənin digər əlamətləri də var. Bunlar, məsələn, ola bilər ki, hər hansı bir heyvanın qalıqları ola bilər. Heyvan orada hərəkət edərkən hər hansı bir miniyə basmış və onun tikələri və parçaları qalmışdır. Bu, bizə növbəti bir xəbərdarlıq, növbəti bir siqnal ola bilər ki, biz minalı sahəyə girmişik. Başqa bir əlamət
hər hansı bir hərbi texnikanın, ümumiyyətlə texnikanın partlamış olması, yararsala düşməsi ola bilər. Burada da ağlımıza gələn mesaj İsmariz, o İsmariz olmalıdır ki, ətrafda çoxlu minalar var. Və yaxud minalar partlayarkən yerdə müəyyən bir çuxur saxlayırlar. Bir torpağın bir kənara tökülmüş bir hissəsi, bir hissəsi olur. Onlar belə bizə mina sahəyə girmiş, girdiyimizi bizə xəbərdarlıq edə bilər. Bu hallar baş verdikdə biz ilk olaraq şübhələnməliyik ki, biz minalı sahəyə girmişik və tərpənməməliyik. İkinci olaraq, əgər səninlə o şəxslə bərabər hər hansı bir insan varsa ətrafında onunla bərabər gələr, həyəcanlanmamalı, soyuqqanlılığını qorumalı, ətrafına baxmalı, başqa insanlar varsa onlara uca səsdən dayan, durun, hərəkəti dayandırın xəbərdarlıq etməsi lazımdır ki və ardınıza demək lazımdır ki, minalı sahəyə girmişik, tərpənməyin və olduğu yerdən qətiyyən tərpənmək olmaz. Ondan sonra ətrafa diqqətlə baxmaq lazımdır. Bəlkə ətrafda başqa gözlə görülə bilən bir mina ola bilər və yaxud partlamamış hərbi sursat ola bilər və yaxud bəzi minalar simlə hərəkətə keçir. Bəlkə hər hansı bir sim çəkilib. Onlara diqqətlə baxdıqdan sonra telefonla müəyyən çıxışımızın sonunda onları ayrıca vurğulayacağam. Müəyyən yerlərə zəng eləyib mütəxəssislərin xilas etməsini gözləmək lazımdır. Səbirlə gözləmək lazımdır. Bəli, panikaya düşmək olmaz. Bəli, panikaya düşmək olmaq, soyuqqanlığı qorumaq, tərpənməmək və ancaq mütəxəssislərə zəng etmək və onların köməyini gözləmək lazımdır. İkinci isə partlamamış hərbi sursatlarla əlaqəli davranış qaydalarıdır. Partlamamış sursatları, bayaq qeyd etdiyim kimi, partlamamış hərbi sursatlar və yaxud tərk edilmiş hərbi sursatlar olaraq kateqoriyalara böldük. Bunlara hər halda yaxınlaşmaq və toxunmaq qəti qadağandır. Onlar çox həssas olurlar və demək olar ki, onlar minalardan daha təhlükəli olurlar. Çünki başda qeyd etdiyimiz kimi, minalar həm qəlpəli ola bilər, həm də qəlpəsiz, fuqas təsir ola bilər. Amma partlamamış sursatlar bütün hallarda çox təhlükəlidir, çünki onlar qəlpəlidirlər. Böyük qəlpəlidirlər və onların içindəki partlayıcılar daha çox olur. Onlara isə toxunmamaq lazımdır. Ümumiləşdirmək lazım gələrsə, xəbərdarlıq nişanlarının tələblərinə riayət etmək və şübhəli əşyalara toxunmamaq. Şübhəli əşyalar deyəndə nə nəzərdə tutulur? Çünki belə deyək, bir qədər onu hesab edirəm ki, aydınlaşdırmaq lazımdır. Hansı əşyalar şübhəli əşya hesab oluna bilər? Əslində, çox gözəl bir mövqeyə toxundunuz. Şübhəli əşyalar dedikdə, çünki bu çox, dediyiniz kimi, çox geniş bir sözdür, şübhəli əşya. Yəni, hansı əşya şübhəli olur ki? Təcrübələr göstərir ki, şübhəli əşyalar dedikdə daha çox təhlükəli hesab edirik. Onlar daha çox evdə, məişətdə lazım olan əşyalardır. Yəni, əslində, onlar ilk baxışda heç də şübhəli görünmürlər. Şübhəli görünən əslində bizim fikirlərimizdə olmalıdır. Bizim məntiqcə biz onu qərar verməliyik ki, bu əşya burada nə gəzir? Normalda o əşya orada olmalı deyil. Heç bir yerdə bir oyuncaq qoyulub tərk olub gedilmir. Və yaxud məişət əşyası, bir qaz balonu desək və yaxud evdə məişətdə istifadə edəcəyimiz hər hansı bir əşya əraziyə qoyulmur. Və təcrübələr göstərir ki, yerində olması gərəkməyən əşyaların hamısı şübhəli əşya kimi davranılmalı, onlara qətiyyən toxulmamalı və müvafiq strukturlara bu barədə məlumat verilməlidir. Hətta bir çox hallarda bəzi elə, deyək ki, uşaq, gəlinciklər, balaca kuklalar, müxtəlif vasitələr var ki, hətta minaları belə, o kiçik tutumlu partladıcıları belə onun içərisində yerləşdirmək mümkündür. Yəni, belə hallarda var. Əslində, sizin danışdığınız mövzu partlayıcıların bir növüdür. Buna biz əldə qayırma partlayıcılar və yaxud improvizə edilmiş, yəni kustar üsulla düzəldilmiş. Bəli, kustar üsulla düzəldilmiş minalara aiddir. Hansı ki, buradakı məntiq partlayıcıların bizim ağlımıza gəlməyəcək şəkildə fəaliyyətə keçməsidir. Yəni, normalda bildiyimiz kimi partlayıcılar üzərinə basanda və yaxud simi çəkəndə və yaxud müəyyən üsullarla fəaliyyətə keçir, yerə atılanda və yaxud amma bu dediyimiz kustar üsullarla hazırlanmış minalar və ya partlayıcı qurğular desək, başqa bir təhlükə mənbəyidir. Hansı ki, tərk edilmiş binalarda, evlərdə qapının arxasında, qapını açarkən fəaliyyətə keçə bilər, partlaya bilər. Və yaxud nə isə yerdən götürəndə, bayaq qeyd etdiyimiz, az öncə qeyd etdiyimiz tərk edilmiş sursatların yeşiyinə yaxınlaşarkən yerdə və yaxud onun qapağını açarkən
yeşillerin kapağını açarken bu partlayışlar baş verə bilər. Dediyimiz acı təcrübələr də yaşanıb. Tovuz bölgəsində çay laxıdan müəyyən oyuncaqlar olub. Onlar ələ keçirilərkən evinə aparıb, evində partlamış və həyatını dəyişmiş, dünyasını dəyişmiş insanlar var, qurbanlar var. Tamamilə doğrudur. Bütün hallarda vətəndaşlarımız diqqətli olmalıdır və eyni zamanda sizin kimi mütəxəssislərin verdiyi informasiyalara çox diqqətlə dinləmək lazımdır. Çünki müharibə döyüş zonası aydındır, qarşı-qarşıya bu döyüş həyata keçirilir. Yəni bilirsən ki, sənin döyüş meydanındasın. Amma bu mina təhlükəsi, minalı ərazilər, partlamamış hərbi sursatlar, bunlar belə deyək də, o mücrünü açmamışdan öncə bilmirik də onun içərisində nə var. Sanki ona bənziyir. Onun içərisində nə olacağını biz bilmirik. O baxımdan maksimum dərəcədə diqqətli olmalıdır insanlarımız. Daşqı müəllim, nəzərə alsaq ki, bayaq da qeyd elədim fikrimin əvvəlində, bizim həmkarlarımızdan da mina qurbanı olanlar var. Yəni iki jurnalistimiz minaya düşübdür Kəlbəcər ərazisində. Bu amillərə diqqət yetirən zaman mütləq cəbhə jurnalistlərinin, belə deyək, müharibə jurnalistlərinin mariflənməsi yenə ön plana çıxır. Siz bir jurnalist kimi bu sahədə hansı bilgilər, hansı təlimlərə cəlb olunmuşsunuz? Varmı belə bir şeylər və yaxud da yoxdursa bu hansı amillərdən qaynaqlanır? Qulbəm, çox təəssüflər olsun ki, bu cür təlimlər ümumiyyətlə yox dərəcəsində. Və xüsusilə mən deyərdim ki, bizim ölkəmizdə cəbhə jurnalistikası savaş müxbirliyi ümumiyyətlə sıfırın altındadır. Yəni, nəzərə, əgər bir neçə il bundan əvvəl, 3-4 il ard-arda ekstremal jurnalistika təlimlərini nəzərə almasaq, yəni burada Əlsafa Meyti və xüsusi təşəkkürümü bildirirəm, çünki Əlsafa müəllim özü ehtiyatlı olan zabit idi və bu cür həm də nəzərə alsaq ki, jurnalistdir, o Azərbaycan jurnalistikasının ekstremal jurnalistikanı gətirmişdi. Və bizə birbaşa Müdafiə Nazirliyinin dəstəyi ilə hərbi hissələrdə, xüsusən də təmas qəddinə yaxın ərazilərdə ekstremal jurnalistika ilə bağlı təlimlər keçirdi. Və bu təlimlər 2-3 ay davam edirdi. Bəzən isə burada bizə konkret olaraq hansı durumda, hansı situasiyalarda necə davranma qaydalarını biz öyrədirdilər. Mən çox təəssüf hiss ilə qeyd edirəm ki, bizim Vətən müharibəsi zamanı həmin Müdafiə Nazirliyinin ələyindən keçən jurnalistlərin heç birinə istifadə olunmadı. Keçək məsələnin başqa bir tərəfinə. Düzdür, orada bizə minalar və minaların təyinatları vardı. Kifayət qədər məlumatlar vermişdilər. Hətta biz o minaları görəndə belə bunun istiqamətlənmiş və yaxud da ki, sürpriz minalar olduğunu bilirdik. Minalar bilsiniz ki, hərbi əməliyyatların aparıldığı bölgədə canlı qüvvənin sürətinin azalmasına yönəlir. Amma çox təəssüflər olsun ki, həmin minalar seçmir ki, bu hərbiçidə əlində silah var və yaxud da ki, bu mülkədə buna dəyib dolaşma olmaz. Və yaxud da ki, Nicat bəyin bir gözəl fikri var, deyək ki, mina üçün heç bir fərqi yoxdur. Bu dost adamdır və bu düşmən adamdır. Çox, mən onu bir şuar kimi də elə əhali arasında təbliğ edirəm. Məsələ burasındadır ki, və çox təəssüf hissi ilə qeyd edirəm, altını çizərək, çox təəssüf hissi ilə qeyd edirəm ki, insanlarımız təhlükəli ərazilərin əlamətləri ilə nişanələrini səhv salırlar. Hansı bölgələr, hansı əlamətlərdən təhlükəli olduğunu hiss edə bilərsiniz və yaxud da ki, hansı nişanlar. Əlamətlər deyəndə birbaşa başlayırlar nişanları saymağa. Mina şəkili var falan, təbii ki, düşmən tərəf minanı bastırıbsa, ora işarə qoymur ki, mən bura mina bastırmışam. Çünki onun əsas hədəfi mənim məhv eləməkdir. Və onun üçün də heç bir fərqi yoxdur. Məsələn, Sirac-ı Məhərrəmin minyə düşdüyü epizodu burada xatırlayaq. Onlar həmin minanı orada bastırmaqda, bəlkə də hərbiçilərimizin minyə düşməyi üçün bu qurğunu quraşdırmışdılar. Amma gəldi kim düşdü? Bizim mülki şəxslərimiz və xüsusən də bizim həmkarlarımız. Mina üçün onun heç bir fərqi yoxdur. Kimliyinə nasıl olmuyor? Çünki o hərəkətə, təzyiqə duyarlı bir qurğudur və onun da yer altında qalması onun partlama gücünü zəiflətmir. Əksinə bir az da artırır. Yəni illər qalsa da o zəifləmir. Bu baxımdan deyirəm ki, yəni kifayət qədər bizim bu sahədə istər jurnalistikamızda, istər mülki əhali arasında marifləndirmə prosesinə çox güclü təkan vermək lazımdır. Bunu təkcə, məsələn, 1-2 humanitar təşkilatların, məsələn, missiyası ilə yekunlaşdırmaq mümkün deyil. Yəni, burada dövlət qurumlarda, özəl şəxslər də, digər qeydlər eyni zamanda həmin o regionda fəaliyyət göstərən dövlət qurumlarının hər bir sosahədə öz, belə deyək, fəaliyyətlərini birləşdirməlidir, öz fəaliyyətlərini səfərbər eləməlidir ki, insanlar mütləq dərəcədə maksimum mariflənsin. Təşəkkür edirəm.
Qızılxaç Komitəsindən ki, belə bir missiya yaradıb və Nizat bəy xüsusilə təşəkkürümü bildirirəm ki, yəni bunlar üçün fərqi yoxdur. Azərbaycanın keçmiş təmas xətti, xüsusən də sərhəd bölgəsi olan yerlərin hər birində yorulmadan çalışırlar. Yəni bir dənə humanitar qurumun atacağı addımın genişliyi nə qədərsə o qədər ata bilirlər. Daha bunların geniş bir areala yayılması üçün söz yox ki, kömək eləməlidir. Hansı istiqamətlərinə xüsusilə ki, məsələn biz sorğular keçirəndə orada insanlarımız deyirdi, əsas məlumatları haradan alırsınız? Çoxluq televiziyanı deyirdi və sosial şəbəkələr deyirdi. Və maraqlı burasındadır ki, sosial şəbəkələrdə TikTok-u nəzərdə tuturdular. Ki, məsələn, əslində nəzərə alsaq, sosial şəbəkə rəsmi və daha etibarlı məlumat mənbəsi sızmır. İstifadə olmamalı. Mən elə ona gəlmək istəyirəm. Amma insanlarımız bilmir ki, məsələn, həmin sosial şəbəkələr fərdi istifadəçilərin əlində olduğuna görə orada yayımlanan məlumatlar və yaxud da ki, orada olan hansısa bir informasiya. Biz məsələn, içərisində bir ya iki ekspert mütəxəssis olacaqdı, uqeyi olacaqdı. Təbii yerdə qalanlar kiminsə subyektiv baxışı və yaxud da ki, özünü bir qədər ağıllı hesab edən bizim bəli insanlarımız var ki, onlar bəli düşünür ki, onun informasiyası cəmiyyət üçün, insanlar üçün vacib olur. Amma məsələn, televiziyalarımızda müəyyən bu cür talk show-larda, əgər bu istiqamətdə məlumatlandırıcı lövhələr, məlumatlandırıcı informasiya masiyalar verilsə daha yaxşı olar. Məsələ məlumatlandırıcı lövhələr dediyim bir məsələni qeyd edelim. Təmas xətti boyunca bir çox yerlərdə rastımıza çıxıb məlumat lövhələri var, mina və partlamamış hərbi sursatların şəkilləri var və orada bir informasiya verirlər ki, məsələn, ehtiyatlı və yaxud da minalı əraziyə girmə çox təəssüflər olsun ki, insanların böyük əksəriyyəti həmin lövhəni görür, şəkilə baxır, amma üstündə olan yazının nə olduğunu bilmirlər. Oxumağa maraq göstərmirlər. Bir qədər həmin bu görüntü yaradan informasiya vasitələrinin mahiyyəti dəyişməlidir. Təbii ki. Yəni deyək ki, o dilçilikdə var da şəkili yazı var, fikri yazı var. Yəni biz konkret olaraq keçməliyik ora hərfi yazıya ki, onlar sözbə söz yazılmalıdır ki, insanlarımızın diqqətini daha çox cəlb eləsin. Təşəkkür edirəm Daşqın. Humanitar missiyalı bir təşkilat kimi Beynəlxalq Qızılxaç Komitəsi əhalinin mina təhlükəsizliyi ilə bağlı maarifləndirilməsi nöqteyi nəzərindən nə kimi tədbirlər həyata keçirir? Beynəlxalq Qızılxaç Komitəsi, qeyd etdiyimiz kimi, münaqişədən əziyyət çəkən insanlara yardım göstərir. Bugün Azərbaycanda bu təhlükə riski olduğuna görə Beynəlxalq Qızılxaç Komitəsi bu sahəyə böyük diqqət yetirir və bir çox layihələrin həyata keçirilməsinə şərait yaradır və həyata keçirdir. Biz bu işləri görərkən, əsasən biz əhalini maarifləndirmək üçün onlarla təhlükəsiz davranışlar sessiyası və risklər sessiyası adı altında təlimlər keçirik və onlara məlumatlandırıcı brifinglər veririk. Daşqın bəyin də qeyd etdiyi kimi, insanlar yaş kateqoriyasına görə onların anlama düzeyi, anlama səviyyəsi dəyişir. Biz də bunu nəzərə alaraq araşdırmalar aparırıq və hansı yaş qrupuna necə daha onların diqqətini cəlb edəcək şəkildə yanaşa biləriksə, o şəkildə təlimlər hazırlayıb onların diqqətinə çatdırırıq. Məsələn, bizim ən çox praktikamızda var ki, müharibədən, münaqişədən təhsilənən ərazilərdə yaşayan insanlara kənd-kənd getmək və oradakı hər evə ev-ev tək-tək gedib evlərdə olan insanlara təlimlər keçməkdir. Biz bunu bir neçə kəndlərdə eləmişik və növbəti üzümüzə gələn aylarda da bu missiyamıza davam etdirəcəyik. Xüsusilə uşaqları qeyd etmək istərdim. Düşünürük ki, uşaqlar məktəb dövründə, məktəbli olan uşaqlar, məktəblilər maariflənərsə, onların maarifləndirilməsi böyüyəndə də onları maarifləndirmiş olaraq qalacaqlar və çevrələrinə yayacaqlar. Bu məqsədlə biz Bakı Uşaq Teatrına mütəxəssislər dəvət edirik və münaqişədən təhsilənən ərazidə yerləşən məktəblərdə forum teatrlar keçiririk. Forum teatrlar uşaqlar müəyyən rolları icra edərək mina təhlükələrini, partlamamış sursat təhlükələrini şuur altında başa düşürlər, anlayırlar və təhlükəsiz davranış qaydalarını öyrənirlər. Uşaqlar eyni qaydada bir həftənin sonunda digər məktəblilərə bu teatrı keçirirlər və bütün uşaqlarla bərabər
mina silahların yarattığı təhlükələr haqqında maarifləndirilir. Belə bir məqam. Bayaqları siz bundan öncəki çıxışınızda o barədə vurğuladınız, amma mən istəyirəm ki, bunu daha bir qədər geniş şəkildə açıqlayasınız. Əgər bir şəxs mina təhlükəsi olan və yaxud da ki, minalı əraziyə daxil olub, artıq, belə deyək də, o, necə deyərlər, təhlükənin, ocağın içərisindədir. Bir çıxış yolu yoxdur, artıq hiss edib, bilib ki, bu ərazi minalı sahədir, hadisə baş veribdir. Bu hadisə baş veribsə, bu şəxs nə etməlidir, hansı addımları atmalıdır və o yaranmış ekstremal vəziyyətdən çıxış yolu nədədir? Əslində, bütün maarifləndirmə məqsədi odur ki, insanlar bu vəziyyətə düşməsinlər. Çünki xəbərdarlıq nişanlarının tələblərini riayət etsinlər, əlamətləri görsünlər, tanısınlar və o vəziyyətə düşməsinlər. Amma dediyimiz hal olan haldır, baş verən haldır və əsaslar olsun ki, baş verir və insanlar mina qurbanlarına çevrilirlər. Əgər əvvəl qeyd etdiyimiz kimi o vəziyyətə insan, hər hansı bir şəxs o vəziyyətə gəlibsə, ehtimal edək ki, hələ hadisə baş verməyib. Hadisə baş verməyibsə, telefonla müəyyən strukturlara zəng etmək lazımdır. Bu strukturlar 102 və 112-dir. 102 polis idarəsidir, 112 fövqəladə hallar idarəsidir. Və burada əgər bu hadisə bu vəziyyətdə olan bir insan varsa, ona hər hansı bir kənardan, kənar yardımların olunmasına mani olmalıdır. Çünki ora ancaq mütəxəssis gəlməlidir. Dediyimiz kimi, minalar çox təhlükəlidir və onları... Mən üzr istəyirəm, bir qonşum, tanışım, qıraqda varsa, mən onu çağırım ki, gəl məni buradan xilas elə. Bu çox yanlış bir addımdır. Özü ilə bərabər digərlərinin həyatında təhlükə yaratacaq. Çox gözəl qeyd etdiniz. Yaşanan acı təcrübələrdən bəziləri də budur ki, bu hadisələr, bu vəziyyətlər olanda insanlar öz yaxınlarına zəng edirlər, öz qohumlarına, yaxınlarına zəng edib kömək istəyirlər. Onlar da bu həyəcanla, bu təşvişlə həmin hadisə yerinə gəlib, digər minalara basıb və mina qurbanlarına çevrilirlər. Və hətta bu işə təşəbbüs etmək istəyənlər belə, səni orada o vəziyyəti görüb yaxınlaşmaq istədikdə belə, biz onları dayandırmalıyıq, oradakı şəxs dayandırmalıdır və mütəxəssis köməyini gözləməlidir. Bütün hallarda, bayaq da fikrinizin əvvəlində qeyd elədiniz, panikaya düşmək olmaz. Eyni zamanda maksimum dərəcədə psixoloji baxımdan hazır olmaq lazımdır, səbirli, təmkinli davranmaq lazımdır və qeyd elədiyiniz kimi mütləq mütəxəssisin gəlişini, peşəkar bir şəxsin gəlişini gözləmək lazımdır ki, o vəziyyətdən, belə deyək də, o insanlar çıxa bilsinlər. Təbii ki, birinci addım o vəziyyətdə düşməməkdir. Birinci addım o situasiyanın yaranmasına imkan verməməkdir. Bu da ondan ibarətdir ki, biz bütün hallarda atdığımız hər bir addımı, yəni münaqişə bölgəsində, işğaldan azad olmuş ərazidə, əgər bugün dövlət qurumları deyirsə ki, o ərazilərə icazəsiz girmək olmaz, deməli, bu çağırışlara əməl eləmək lazımdır. Deməli, bu tələbləri yerinə yetirmək lazımdır. Bəli. Bütün hallarda bu çağırışlar, bu addımlar o insanların həyatının xilas olması, o insanların qorunması məqsədi ilə həyata keçirilir. Daşqın, vaxtımız sona çatmaq üzrədir. İstəyərdim cəmiyyətimizə hər hansı bir ünvanlanacaq bir mesajım varsa, bir fikrim varsa, İngilman, bilirsiniz, yəni özünüz də dediniz, heç vaxtda biz bu informasiyaları məhdud bir cəmiyyət üçün mesajını göndərməli deyilik. Yəni, təsəvvür edək ki, biz artıq hansısa bir xarici ölkəyə getmişik və münaqişə bölgəsindəyik. Orada da eyni addımlar atmaq lazımdır və təbii ki, mütəxəssislərin sözünü dinləmək lazımdır. Bizim təcrübəmizdə belə bir şey var. İnsanların mina təhlükəsi ilə bağlı gedib və orada mina qurbanına çevrilmələrində yanlış atılan addımlar da var. Mən çox təəssüflər olsun ki, insana bura nə üçün gedirlər? Maraq üçün, mal heyvan otarmaq üçün, şəxsi maraqlar xatirinə və gedirlər azı nəticələrlə rastlaşırlar. Sizin də bildiyiniz və artıq ölkədə hər bir kəsin bəlkə də telefonda yayılmışdı, Ağdamda minaya düşən şəxsin WhatsApp səsi. O, nə eləmişdi? Minaya düşmüşdü və götürüb öz dostlarına zəng eləmişdi. Halbuki dostlar da bunu gizlətmişdilər və nəticədə nə oldu? İnsan dünyasını dəyişdi. Burada iki dənə yanlış faktor vardı. Bir, həmin səsdə getdiyi ünvanı səhv demişdi
içeri istiqamətində 9 deyelim bir yerdeyim. İki, miniyə düşən halda düşdüyü zaman dövlət qurumlarını axtarmaq əvəzində, yəni qısa nömrələrə zəng eləmək əvəzində o dostlarına zəng eləmişdi. Və həmin dostları da bunun çətin vəziyyətdə olduğunu gizlətmişdilər. Sonra birbaşa araşdırma nəticəsində məlum oldu ki, əslində bu adam xəbər vermiş imiş sağ olan vaxtı. Sadəcə olaraq insan neynədi? Dostları müəyyən panikaya düşdülər. Özünün də həyatını məhv elədi, dostlarının da ciddi təhlükə var. Ona görə də birinci gördüyümüz təcrübələr budur. Gedilməsin. İndi niyə gedilməsin? Yəqin ki, mütəxəssisimizin özünün fikri var bu arada deyəcəkdir. İkinci, əgər gedibsə, vəziyyətə düşübdürsə, hansı yerdə və necə əlaqə saxlamaq lazımdır? Məsələ budur. Təşəkkür edirəm. Nicat müəllim, artıq proqramımız sona çatır. Sonda ünvanlayacağınız hər hansı bir fikirləriniz varsa, buyurun. Əgər istənməyən hadisə baş veribsə və bir şəxs mina qurbanına çevrilibsə, ona necə yardım etmək olar? Bunu xüsusilə vurğulamaq istəyirəm. Heç bir halda ona qaçaraq, həyəcanlanaraq ona yardım etməyə getmək olmaz. Dediyimiz kimi, ətrafında minalar var. Onu uzaqdan minaya düşən şəxsi sakitləşdirmək lazımdır. Onun həyəcanlanmamasını, onun nəzarətdə olduğunu ona bildirmək lazımdır. Hər halda onun... Mənəvi psixoloji dəstək. Bəli, ona özü-özünə qanaxmasını dayandırmaq üçün bir sarğıyla qanaxmayı dayandırmaq üçün tədbirlər görməsini təmin etməliyik. Eyni vaxtda dediyimiz kimi telefonla 102 və 112 nömrələrinə zəng etmək və onların köməyi ilə rahat ola bilər ki, onu rahatlada bilər ki, anama onlar elə gəlib səni oradan xilas edəcək və səbirlə mütəxəssislərin gəlməsini gözləmək lazımdır. Telefon yoxdursa? Bu əslində bu verdiyiniz sual ən əsas suallardan biridir ki, telefon olmasa nə etməliyik? Bu halda mən bir təcrübəni bölüşmək istərdim. Araşdırmalar göstərir ki, mina qurbanına çevrilən şəxslər, əgər evdə valideynlərinin bundan xəbəri yoxdursa, bir müddət sonra onlar yaxınlarını zəng edib, onlarla soruşurlar harada olduğunu, öz yaxınlarını və ən son halda polisə zəng edib onun haqqında itkin düşməsi haqqında məlumat verirlər. Buradan bu nəticəyə gəlmək olur ki, hər halda, bütün hallarda evdən çıxarkən hara getdiyini demək lazımdır. Bu halda əgər sən getdiyin yeri demisənsə və bir müddət sonra sən geri gəlmədikdə, əgər həmin sən minalı sahəyə səhvən girmisənsə və getdiyin yerdə evdə demisənsə, sən rahat-rahat orada gözləyə bilərsən. Çünki bir müddət sonra evdə səni tapa bilmədikdə, sənin arxanca bir yardım gələcək. Sən həmin o yardımı gördükdə onlara xəbərdarlıq edə bilərsən ki, siz yox, qeyd olunan qurumları 102 və 112-yə zəng edin, məni xilas etməyə gəlsinlər. Burada prosedur budur. Evdə əvvəlcədən məlumat verir. Çox sağ olun, mən sizin hər birinizə təşəkkür edirəm. Həqiqətən də bu dövr üçün, mövcud situasiya üçün çox önəmli və vacib informasiyaları cəmiyyətimizlə bölüşdük. Təbii ki, bu bir saatda 45 dəqiqəyə sığan bir məsələ deyil, bir informasiya deyil. Biz zaman-zaman media qurumları olaraq, müxtəlif təşkilatlar olaraq eyni zamanda nəzərə alsaq ki, işğaldan azad olmuş ərazilərin hər birisində fəaliyyət göstərən müvafiq dövlət qurumları var. Bunların da hər birisi vətəndaşlarımızın maarifləndirilməsi istiqamətində öz belə deyək, imkanlarını səfərbər eləməlidir və onları lazım olan informasiyalarla təmin etməlidir. Bütün hallarda biz minalardan qorunmaq üçün hər birimiz maksimum dərəcədə diqqətli olmalıyıq. Biz bugünkü proqramımızda məhz işğaldan azad olmuş ərazilərdəki mina bəlası və ondan qorunmağın yollarından danışdıq. Eyni zamanda ümumilikdə aparılan müzakirələrdən gəlinən nəticələrdən biri ondan ibarət oldu ki, biz bugün orta məktəb dərsliklərimizi məhz aşağı siniflərdən başlayaraq minalarla bağlı ilkin informasiyaları verməliyik. Çünki biz artıq münaqişədən sonrakı bir dönəmə qədəm qoymuşuq və nəzərə alsaq ki, işğaldan azad edilmiş ərazilərimizdə 100 minlərlə mina bastırılıbdır və bu təhlükələr uzun illər qalacaqdır. Bu baxımdan şagirdlərimizin elə orta məktəbin aşağı siniflərindən maarifləndirilməsi vacibdir. Biz ayrılan vaxt sona çatdı. Növbəti proqramlarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.